biz bəzən diş əti problemlərində bu təmizləməni kiçik cərrahi üsulla, yəni açıq kürətaj dediyimiz kiçik cərrahi üsulla həyata keçiririk. Yəni, bu cərrahi üsulda nəyə görə həyata keçiririk? Əgər bizim diş əti problemimiz böyükdürsə, bu necə dəyərləndirilir? Xüsusi diş ətinin dərinliyini ölçən alətimiz var, periodontoloji zond, periozond deyilir ona. Onunla dərinliyi ölçürük diş ətlərinin. Əgər dərinliyimiz 3-4 milli üzərinədirsə, bu halda mütləq şəkildə açıq kürətaj edirik. Yəni dişin kök səthini açırıq, diş kəsiklər aparılır, diş ətləri açılır və kök səthləri tamamilə gözümüz gördüyümüz vəziyyətdə təmizlənir. Mən sizə indi bu videonu burada indi göstərəcəm. Bu diş kök səthində olan kiçik daş kimi ləkələr qeyd olunur. Bu gördüyünüz ləkələr adi ultrasonik alətlərlə təmizlənə bilmir, təəssüf ki. Mütləq şəkildə bunu kürət alətlərlə təmizləməliyik. Və o qədər sərt yapışır ki, kök səthinə. Yəni o qopmağı iti alətlər vasitəsilə həyata keçirilir. Və ona görə də mütləq şəkildə açıq kürətaj olmadığı hallarda dərin ciblərdə, dişlərdə dərin cib olduğu hallarda heç bir halda diş əti problemimiz aradan qalxmır. İynə vurulanda, iynə vurulmaqla aparılan müalicələrdə isə təəssüf ki, nəticə vermir. Bu çox qısa müddətli nəticə olur. Ən çox qısa bir zamanda yenidən diş əti problemimiz daha da qabarıq formada geriyə qayıtmış olur. Yəni və o problemlərin həddi dərinləşməyə get-gedə davam edir və nəticədə biz dişlərimizi itirmiş oluruq. Diş əti xəstəlikləri ilə bağlı tövsiyəm də ondan ibarətdir ki, əsasən bu diş əti qanamaları və bu tipli problemlərin olmasını istəmirsinizsə, mütləq şəkildə dişlərinizi fırçalamalısınız. Çünki bizim bizdə diş ərpinin yaranması və diş ərpinin diş daşına çevrilməsinin əsas səbəbi bizim diş fırçalamasını düzgün həyata keçirməyimizdir. Və diş əti fırçalamanı düzgün həyata keçirmədikdə, düzgün fırçadan istifadə etmədikdə və düzgün fırçalamadıqda dişlərimizi mütləq şəkildə həmin nahiyələrdə diş ərpi yaranır və diş ərpi tədricən diş daşına çevrilir. Və bu da bizim diş əti xəstəliyinin yaranmasına səbəb olur. Sağlam, yəni heç bir diş ərpi və diş daşı olmayan nahiyələrdə heç bir halda diş əti iltihabı olmur. Bir də bir səbəbi qeyd etmək istəyirəm ki, əsas səbəb mən qeyd etdim diş ərpi və diş daşı. Yəni insanların 90% diş əti xəstəliyi olan insanlarda səbəb budur. Amma bəzi başqa səbəblər də var. Bu sistematik xəstəliklərdir. Qan dövranı xəstəlikləri, sistematik xəstəliklər olan pasientlər var. Şəkərli diabetlərdə, ağır şəkərli diabetlərdə və uzun müddət hormonal preparatlar qəbul edən, steroid preparatlar qəbul edən pasientlərdə diş əti problemləri olur. Bunlar sistematik problemlərlə bağlı olan diş əti xəstəlikləridir və bunların həlli də diş ətinə birbaşa müdaxilə ilə təəssüf ki, alınmır. Bu sistematik problemin həlli olduqdan sonra aradan qalxa bilir.